Bu gece, bu gece, bu gece kipriler taşadaydı. Bu gece, bu gece, bu gece su gelip taşadaydı. Bu gece, bu gece, bu gece kipriler taşadaydı. Yar bu gece, bu gece, bu gece harda kalmış sana yar. Sen bu gece yalnız kalmış ama yar. Ben bu gece, ah bu gece, bu gece, bu gece yar bu gece, bu gece, bu gece. Sen bu gece. Gece yar
Teşekkür ederim. Çok sağ olun Simare Hanım. Buyurun eyleşin. Hoş gelmişsiniz. Çok sağ olun. Ben size tamaşaçılarımızla da salamlaşmak istedim. Akşamınız hayır olsun aziz ve değerli tamaşaçılarımız. Elə her birinizi salamlayıram yayın bu akşamında ve değerli qonaqlarımla birlikte. Elə vaxtı itirmeden istedim ki, qonaqlarımızı size təqdim edeyim. Azərbaycan Respublikasının xalq artisti xanəndə Simare Hanım İmanova bugün bizim qonağımızdır. Simare Hanım, bir daha akşamınız hayır olsun. Teşekkür ederim. Çok sağ olun. Akşamınız hayır olsun. Maşallah. Güzel ehval ruhiye ile karşıladınız bizi. Ben de illerdir. Siz de güzel bir mahnı ile başladınız efirimize. İllerdir bu mahnını ben ifa eləmişdim. Yani deyirdim ki bu mahnı ile ben tanınmışam. Musiqisi bizim güzel sənətkarımız Zamiq Əliyev'e. Sözleri isə il bayatılarıdır. Yani ben bunu oxumuşdum, tamaşaçılar da bilirlər, bu mahnıyla tanınmışam, bu gecə mahnısıyla. Hətta məni elə deyirdilər, bu gecəni oxuyan qız belə, yani adımı bilməsələr də, yani bu mahnıyla mən tanınırdım. İndi bu mahnıya yeni bir ruh vermişik. Təbii ki, hal-hazırda mənim əziz qardaşım, gözəl sənətkar Ramin Rızayev, tarizən Ramin Rızayev ilə bərabər işləyirik. Yəni o bu mahnıya biraz gözəllik qatıb, yeni çalarlar qatıb. Yeni bəli, yeni biraz yeniliklər eləmişik orada sözləri də, Nəqarətin sözlərini də dəyişmişik. Yəni mənə elə gəlir ki, sizlərin də, tamaşaçılarımızın da xoşuna gələcək. Əminəm buna. Və daha digər qonaqlarımızı da istəyərdim, təqdim edim tamaşaçılarımıza. Ustad Tarzən Cəbrail Göyüşov bugün bizim studiyamızda əyləşib. Xoş gəlmişsiniz, axşamınız xeyir olsun Cəbrail. Sağ olun, təşəkkür edirəm Kəmalə xanım. Mən ilk öncə ilə bizim STV kanalının rəhbərliyinə, gələcək heyətinə öz xüsusi təşəkkürümü bildirirəm. Bizim o milli alətimiz olan tar alətinə olan hörmətli olan dəyərdir ki, yəni bir neçə dəfə belə ki, mən qonaq olmuşam. Bəli. Yəni sizə öz təşəkkürümü bildirirəm və bir də onu qeyd edirəm ki, belə bir gözəl verilişdə, belə gözəl insanlardan, gözəl şəxsiyyətlərdən bir yerdə olmağım həqiqətən də mənə xüsusi bir zövq verdi, çox şadam. Ekran qarşısında olsan tamaşaçıları mən günləri, axşamları xeyirli olsun inşallah. Hamısını buradan salamlayıram. Təşəkkür edirəm. Elə sizin hər biriniz bizim üçün dəyərlisiniz. Və daha bir qonağımız var ki, Globus xaricdə təhsil şirkətinin rəhbəri Anar Kazımov. Anar, xoş gəlmişsiniz. Çox sağ olun, Kamal xanım. Axşamınız xeyir. Mən də bizi izləyən bütün tamaşaçılar və qonaqlarımızı salamlayıram. Bilirsiniz ki, Azərbaycanda qəbul imtihanları artıq yekunlaşmaq üzrədir. Qəbul imtihanlardan uğursuz nəticə etmiş tələbələr heç də məyus olmasınlar. Çünki biz onlara Türkiyənin, Gürcüstanın, Ukraynanın, Polşanın dövlət universitetlərinin qapılarını açdıq və sadəcə attestatla ali təhsillərini davam etdirə bilərlər. İnşallah bu haqda danışacaq mütləq, amma Simare xanım, sizinlə söhbəti başlamaq istəyərdim. Çoxdandır ki, efirlərdə yoxsuz, hətta deyərdim ki, ümumiyyətlə bir ara görünmədiniz. Bu nə ilə bağlıdır? Yəni, ailə mi, iş mi sizi uzaq saldı efirlərdən, yoxsa özünüz elə çalışırsınız ki, uzaq durasınız? Xeyr, Kemalə xanım, mən deməzdim. Efirlər, yəni, demək olar, hamısı çox sağ olsun, dəvət eləyirlər. Amma mən verilişləri seçirəm ki. Nə yaxşı ki, biz dosyada varıq. Yəni, o, belə deyim də sizə, belə verilişlərə, yəni efirə qaçan sənət adamı deyiləm. Hal-hazırda, yəni, yəqin ki, siz də bilirsiniz, tamaşaçılarımız da bilir, mən Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində pedagog kimi fəaliyyət göstərirəm, universitetin dosentiyəm və orada tələbələr yetişdiririk. Əlbəttə ki, qarşıdan imtihanlar gəlir, artıq başlamışıq. Hansı çətindir? Xanəndə olmaq yoxsa pedagog olmaq? Üzr istəyirəm, bütün rəhbərlik başda olmaqla, bütün tələbələrimizə, bütün müəllimlərimizə uğurlar arzulayıram. Əlbəttə ki, müəllim olmaq, pedagog olmaq çox çətindir. Bilirsiniz, mən indi deyirəm tələbələrimə, deyirəm əvvəl öyrənməyə daha çox can atırdıq.
bilirsiniz ki, muğam müsabiqələri keçirilir. Yəni bu əlbəttə ki bizim birinci xanım Mehriban xanımın çox böyük dəstəyi var bizim muğamımıza, milli musiqimizə. Əvvəllər əlbəttə ki musiqiyə gəlmək çox çətin idi. Mən özüm də çox çətinlik çəkmişəm. Ona görə ki hər bir valideyn istəyərdi ki evladı ya həkim olsun, ya müəllim olsun. Ya, bəli, ya müəllim olsun. Yəni, amma bugün şükürlər olsun ki, bizim dövlətimiz tərəfindən çox gözəl qayğı olduğuna görə valideynlər öz evladlarına şərait yaradırlar. Yəni, o istedad itib batmış. Bu, əlbəttə ki, sevindirici bir haldır. Bəli, tamamilə razıyam, amma biz istəyərdik ki, siz baxmayaraq ki, işləriniz var, daha çox görək efirlərdə. Anar, istəyərdim ki, siz öz şirkətiniz haqqında ətraflı bir məlumat verəsiniz bizim tamaşaçılarımıza. Kəmal xanım, Qlobus Xaricdə Təhsil Mərkəzi olaraq biz 2016-cıdan fəaliyyət göstərir və artıq bu il 7-ci ildir ki, fəaliyyət göstərir və bu 7 il ərzində 4000-ə yaxın abituriyentin tələbə olmaq arzusunu və hal-hazırda, yəni bugünkü günə qədər 700 nəfər yaxın məzun olmuş tələbəmiz var ki, onlar da artıq müəyyən məsələlərdə təhsil alırlar və artıq bir çox tələbəmizdə inşallah ki, bu illəri məzun olacaqlar və artıq diplom təsdiq üçün də bizə artıq müraciət edirlər ki, bəs bu il məzun olacaq təsdiqdə biz üçün ki, bilirsiniz ki, ilkin mərhələdə müqavilə bağladıqda artıq tələbələrdən diplom təsdiqinə qədər biz zəmanət veririk. Və dediyimiz kimi də tələbə məzun olub gəldikdən sonra artıq o prosesləri həyata keçirdirik. Yeri gəlmişkən, Qlobus Xaricdə Təhsil Mərkəzi bəlkə də deyərdim ki, yeganə bir mərkəzdir ki, əvvəldən pul götürmür, yəni müqavilə bağlanır və artıq uşaq yəni, daxil olandan sonra universitetə, ondan sonra siz onu müəyyən bir məbləğini ödürsünüz. Daha sonra yerləşdikdən sonra da qalan məbləği, yəni artıq bu müqavilədə qeyd olunur. Bax, belə söhbətimiz davam etdirəcək, amma hazırda bizim reklamlarımız var ki, gəlin birlikdə reklamlarımızı izləyək. Xanımların sevimlisi Femina Xəzləri Qalereyası hər il olduğu kimi bu ildə xanımların zövqünü oxşayacaq xəz və dərləri ilə alıcılarını sevindirir. Sədərək Ticarət Mərkəzinin 2 mərtəbəli elit binasının əsas A girişində yerləşən ünvana yaxınlaşaraq ən son dəbə uyğun modelləri ilə tanış ola bilərsiniz. Femina Xəzlin, həzzini yaşa. Verişimizin daha bir sponsoru Dr. Seyfəddin Klinikasıdır. Klinika Həzi Aslanov metrosunun çıxışında yerləşir. Saçdan dırnağa kimi bütün təbii üsullarla müalicənizi Dr. Seyfəddin Klinikasına həvalə edə bilərsiniz. Miqren, zob, mastopatik düyünlər, qurd xəstəlikləri, artıq çəki, qəbzlik, köp, revmatizm, oynaq ağrıları kimi xəstəliklərin tək çarəsi və təbii üsullarla müalicəsi yalnız Dr. Seyfəddin Klinikasındadır. Dr. Seyfəddin Klinikasına müraciət edin və tez bir zamanda sağlamlığınıza qovuşun. Dr. Seyfəddin Klinikası hər zaman sizin qayğınızına qalır. Sizə Qlobus Xaricdə Təhsil Şirkətindən danışmaq istəyirəm. Valideynlərə tövsiyə edirəm ki, diqqətlə qulaq asınlar. Çünki övladlarınızın təhsili üçün düşündüyünüz, xəyalını qurduğunuz bütün imkanlar məhz Qlobus Xaricdə Təhsil Mərkəzində var. Qlobus Xaricdə Təhsil Mərkəzi 2016-cı ildən bugünə qədər yüzlərlə abituriyentin tələbə olmaq arzusunu həyata keçirib. Qəbul imtihanlarında uğursuz nəticə əldə etmiş tələbələr heç də üzülməsinlər. Qlobus Xaricdə Təhsil Mərkəzinə müraciət etsinlər və dünyanın ən məşhur ölkələrində, Türkiyədə, Polşada, Gürcüstanda, Ukraynada, Rusiyada həm dövlət, həm də özəl universitetlərində təhsil almaq imkanı qazanacaqlar. İllik təhsil haqqı 400 min manat arası dəyişir, alınan diplomlar ölkəmizdə tanınır. Bundan başqa, tələbə qəbul olunduğu zaman gedəcək ölkədə də elə Qlobus Xarici Təhsil Şirkəti olaraq onlara köməklik göstərir. Bu şirkət təkcə paytaxtımızda deyil, bölgələrdə də fəaliyyət göstərir və heç bir xidmət haqqı tələb olunmadan sənədlərlə birlikdə Qlobus Xaricdə Təhsil Şirkətinin ofisinə yaxınlaşaraq qeydiyyatdan da keçə bilərsiniz. Tək bir attestatla arzularınızı gerçəkləşdirə bilərsiniz. Hörmətli abituriyentlər, Qlobus Xaricdə Təhsil Mərkəzi sizin yolunuzu gözləyir.
Ay, teşekkür ederim, çok sağ olun. Güzel bir ifaydı doğrudan da. Ve bak, benim maraqlıdır ki, bəs bizim bu gənclərimiz, bak, bu sizin ifalarınızdan bəhrələnirlər mi? Çok sağ olun Kamala Hanım. Yan qalplar yaşasın, o sizin qalbinizin gözəlliyidir, dəyər verirsiniz. Mən qeyd edirəm ki, bu Dərəkürü kino filmindən, bizim bu məşhur Dərəkürü filmindən olan bayatılar gedir. Ölməz bəstəkarımı Cahangir Cahangirov. Allah qəni qəni rəhmət eləsin, büyük sənətkardır. Onun hər bir mahnısı, mən deyirəm ki, büyük bir simfoniyadır. Büyük bir əsərdir. Ümumiyyətcə, Cahangir Cahangirovla yaradıcıma çox müraciət eləmişəm. Bir çox mahnılar var. Bir de neyse, mənim zövqümə, ruhuma çox yaxın bir musiqidir. İndi necə səsləndi onu siz bilərsiniz, dəyər verirsiniz. Çox sağ olun. Bəli, o ki qaldı mənim sualıma. Buyurun. Gənclərimiz sizin bu ifanızdan, bax, bu musiqinizdən mi deyim, yəni baxılıb və bəhrələnirlər mi? Bizim gözəl, dəyərli sənətkarımız İmara xanım bəyək edilədi. Biz bir yerdə işləyirik. Mən də Mədəniyyət və İncəsənət Universitetinin orada müəllim kimi fəaliyyət göstərdim. Artıq önce 17-18 ildir. İncəsənət Universitetinin. Tələbələrimiz, mən istəyirəm ki, vallahi var, mən deyirəm ki, hamısı... Salamlayırıq. Yeri gəlmişkən, mənim deyilə rəfiqəm oraya işə düzəlib müşavir, Starə xanımı buradan salamlayıram. Maşallah, gözəl, çox gözəl. Onları arzu edirəm. Təşəkkür edirəm, çox sağ olun. Var, tələbələr deyəndə, bir saat indi, maşallah, elə bir vaxt ki, elə bir zaman gəlib ki, texnologiya o qədər inkişaf edib ki, indi bu saat öyrənmək, yəni elə bir çətin məsələ deyil, qulaq asıb öyrənmək. İndi bizim o dahi sənəkərimiz var, məsələn üçün deyək ki, Yaqub Məmmədov, Kaman Asası Havil, harada işləyib ki, harada təzib bizim. Amma belə mən deyim ki, mən indi hal-hazırda bu saat 70%, 80% ilə hamı ilə istəyir ki, Yaqub. İndi qulaq asıb öyrənmək zamanasıdır. Muğam belədir ki, yəni qulaq istedad varsa. Amma tədris də lazımdır. Məktəbdə keçmək lazımdır. Ustad da görmək lazımdır. Birinci istedad, sonra zəhmət. Var, yaxşıları da var, indi qulaq asanlar da var, öyrənənlər də var, beləsi də var, mən nə deyim? Yaxşı, biraz öncə dediniz ki, Simarə xanımla çalışırsınız, daha hansı xanəndələrimizlə çalışırsınız? Mən Azərbaycanda elə bir xanəndə yoxdur ki, mən onu müşahidə eləmiyəm. Amma mən özüm indi hal-hazırda salis kimi, yəni öz, indi birinci dəfə olmuşam sizə digər kanalda, indi son vaxtlar solo salis kimi. Mən fəaliyyət göstərdim, amma elə müşahiyyə kimi də mən elə bir oxuyan yoxdur. Mən kimi deyim, indi birini deysəm, beş olursun deməsəm. Elə bir oxuyan yoxdur ki, Allah rəhmət eləsin, Yaqub əmi də tutmuş, Arif Oyvi də deyil, Simarə xanımın özü ilə dəfələrlə biz olur ki, məclislərdə görüşürük, məclislərdə belə. Allah hamısının canını sağ eləsin. Amin, yani, teşekkür ederim. Mən təkrar sılıq olmasın, birinin ikisinin adını çəkəcəm, o birilərin belə bir oxuyan yoxdur. Yaxşıdır ki, at çəkmin. Sonra incili düşər. Bəli. Yaxşı, onda elə istərdim ki, Anar bəy məncə çəkinmədən dediyim sualı, yəni cavab verəcək, bu mövzuda rahat danışacaq. Anar bəy, elə verilişimizin əvvəlində danışdınız ki, bəli, abituriyentlər haqqında söhbət açdıq. Dediniz, artıq buradakı imtihanlar bitib. Yəni, kimsə aşağı qiymət, aşağı bal alsa, heç də hevslənməsində hələ də şansınız var, xaricdə təhsil alasınız və çox yaxşı bir, belə münasib deyədik qiymətə və Globus xaricdə təhsil şirkətini müraciət edin. Amma mən başqa bir yönlə də sual vermək istəyərdim. Daha çox, məsələn, insanlar var ki, artıq işləyirlər, amma başa düşürlər ki, onlara ali təhsil mütləqdir, vacibdir və çalışırlar ki, hansı bir universitetdə oxusunlar, təbii ki, qiyabi. İstəyərdim ki, bax, qiyabi təhsil haqqını danışaq. Bəli, Kamal xanım, qiyabi təhsil bilirik ki, xarici ölkələrdə barmaqla sayacaq dərəcədədir. Bunların içində ən populyar olan Ərzurum şəhər, Türkiyədə Ərzurum şəhərində Atatürk Universitetidir. Niyə populyar deyirəm? Çünki hal-hazırda bizim 4000-dən çox Azərbaycanlı tələbəmiz təhsil alır. Universitet ölkə üzrə 23-cü yerdədir və dünya üzrə isə 1269-cu yerdədir və universitetin özünün 50 ildən çox fəaliyyəti var. 2010-cu ilə qədər Azərbaycanlı təhsil alan tələbəmiz hər semestr imtihanda Türkiyə getməli olurlar və artıq 2010-cu ildən bu günə qədər bizim ölkədə bir onların əlaqəsi oldu və artıq hər semestr imtihanda bizim Azərbaycan tələbənin Türkiyə getməyə ehtiyac yoxdur və artıq onlar özləri gəlib imtihanı burada götürürlər. Bir ki, Atatürk Universitetində ən çox
təhsil alan analar, atalar, valideynlər olduğu üçün onu nəzərə alaraq artıq həsmi imtahanı burada gəlirlər. Və universitetin şərtləri belədir ki, biz tələbənin qəbulunu alırıq və tələbənin qəbulunu aldıqdan sonra tələbənin artıq özünün həm şəxsi kabineti olur, həm də dərs proqramı olur. Və artıq dərslər həm yazılı şəkildə olur, həm video şəkildə olur və artıq tələbə rahat bir şəkildə günün istənilən vaxtı həm video şəkildə, həm yazılı şəkildə artıq dərslərinə hazırlaşa bilərlər. Və semestr imtihanı il ərzində 2 dəfə olar. Əgər tələbənin kəsiri olarsa, bütləmə imtihanı deyirlər və biz buna şans imtihanı deyirik. Və əlavə olaraq bütləmə imtihanında iştirak edirlər. Və əgər tələbə istəsə ki, mən imtihanı burada iştirak etmək istəmirəm, universitetin özündə gedib iştirak etmək istəyirəm və o zaman biz öncədən təbəbə bildik ki, bizə bir ay öncədən yazılı şəkildə müraciət eləsinlər və biz artıq tur şəklində tələbələri aparıq universitetə. Həm şəhər gəzintimiz olur, həm imtihanda iştirak edirlər və həm də müəllimlərlə tanışlıq olur. Və bundan sonra Kamal xanım, universitetin illik təhsil haqqı da, yəni mənim fikrimcə hər bir tələbə üçün uyğundur. İllik təhsil haqqı 500 manatdır. Bütün fakültələrdə bəli sabitdir. İllik təhsil haqqı 500 manatdır. Əlbəttə ki, onlar birinci semestrdə, yəni sentyabr ayında 250 manat ödəniş edirlər və ikinci semestrdə isə geri qalan məbləğ ödəniş edirlər. Nə gözəl bir şərait. Və bildiyim qədər bizdə qiyabi təhsil biraz çoxdur da. 1 ildə sən artıq oxuyursan. Xaricdə də elədir, yoxsa başqa bir sistem? Fakültələr tam olaraq qiyabi təhsildə Türkiyədə bütün fakültələrdə qiyabi təhsil yoxdur. Müəyyən bir fakültələr var ki, onlarda qiyabi təhsildir. Məsələn, biznesin idarə edilməsidir, sosiologiyadır, idman, spor bilimləridir, kam yönətimi, biz dövlət idarəçisi deyirik. Yəni, bir çox fakültələr var ki, bunlara mümkündür. Amma ən çox demək olar ki, tələbələrin müraciət elədiyi fakültələrdə elə məhz bu fakültələrdir ki, bu fakültələrdə təhsil alırlar. Lap yaxşı, təşəkkür edirəm ətraflı məlumat verdiyiniz üçün. Simara xanım, elişimizin əvvəlində siz də dediniz ki, elə bu gecə mahnısı ilə məni tanıyıblar. İlk, yəni ifaçısı mən olmuşam. Və bildiyim qədər Milli Opera səhnəsində də ən gənc Leyli obrazını canlandıran ilk dəfə siz olmuşsunuz. Ən gənc Leyli olmuşsunuz da belə deyək. Neçə yaşınız var idi onda? 18-19 yaşım var idi. Bax, istəyərdim ki, biraz o illəri xatırlayaq, o həyəcanımı deyim, xatirələriniz nə qalıb orada yadda? Bilirsiniz, əlbəttə ki, hər bir ifaçı xanım istəyər ki, Leyli obrazında oynasın və hər bir ifaçı bəy yəni istəyər ki, Məcnun rolunu canlandırsın. Bu da şükürlər olsun ki, mənim də qismətimdə yazılıbmış. Əlbəttə ki, mən, yəni bu da bizim ulu öndərimizin göstərişi ilə mən ən gənc yaşlarında belə istədilər ki, mən burulda özümü sınayım və gözlənilməz oldu sizin üçün. Mən üçün doğrudan çox gözlənilməz idi. Əlbəttə ki, tələbə idi, çox çətin idi. Həmi obraz yaratmalısan, həmi oxumalısan. Bəli. Yəni, bu ikisi bir arada, yəni dahi Üzeyir Hacıbəyovun Leyli və Məcnun operası, əlbəttə bunu canlandırmaq, bunu tamaşaçıya təqdim eləmək çox çətin idi. Çox şükürlər olsun ki, mən də çalışdım ki, yəni özüm kimi, əlbəttə ki, Simara İmanova kimi çalışdım ki, ifa edim və tamaşaçılarım da çox xoşlarına gəldi. Bu da yəni bir çox gənc yaşlarımda, yəni indi də şükürlər olsun, indi də gəncik. Mütləq, mən həmişə bunu vurgulayıram, nə olub ki bizə? Çox şükürlər olsun. Yəni bu, bilirsiniz ki, tamaşaçılarımız da bilirlər ki, 97-ci ildə Özbəkistanın Səmərqənd şəhərində keçirilən Şərq Təranələri Festivalının ən ali mükafatına, yəni 46 ölkə musiqiçiləri arasında ən ali mükafata, Qran Priyə layiq görüldük. Mənimlə bərabər bizim böyük sənətkarımız
Allah ona can sağlığı versin. Tarizən Profesör Zamiq Əliyev və mərhum kamança ustası Ədalət Vəzirovla bərabər biz qranprini götürdük, gəldik. Biz bu haqda danışacağıq mütləq, bəli, xəbərimiz var. Amma hazırda istərdik ki, reklamlara ayrılaq. Çünki qısa bir fasiləmiz var, bu da reklamlardır ki, gəlin birlikdə izləyək. Verişimizin daha bir sponsoru Dr. Seyfəddin Klinikasıdır. Klinika Həzi Aslanov metrosunun çıxışında yerləşir. Saçdan dırnağa kimi bütün təbii üsullarla müalicənizi Dr. Seyfəddin Klinikasına həvalə edə bilərsiniz. Migren, zob, mastopatik düyünlər, qurd xəstəlikləri, artıq çəki, qəbzlik, köp, revmatizm, oynaq ağrıları kimi xəstəliklərin tək çarəsi və təbii üsullarla müalicəsi yalnız Dr. Seyfəddin Klinikasındadır. Dr. Seyfəddin Klinikasına müraciət edin və tez bir zamanda sağlamlığınıza qovuşun. Dr. Seyfəddin Klinikası hər zaman sizin qayğınızına qalır. Azərbaycanın Cənub Mirvarisi Masallıda isti su sanatoriyası müştərilərini qarşılamaqdadır. Buz bulaqlar susuzluğunuzu yatıracaq. Təbii və müalicəvi isti su qaynaqları canınızı məlhəm, min bir dərdinizə çarə olacaq. Özünüzü təbiətin bu füsunkar gözəlliyinə tamarzı qoymayın. Hündür dağ zirvələri, əsrarəngiz təbiəti, yaşıl meşələri, yamacları sizin istirahətinizi unudulmaz edəcək. İsti su sanatoriyasında qonaqların qarşılanması və yerləşdirilməsi üçün bütün xidmətlərdən istifadə edə bilərsiniz. Necə deyərlər, cənnəti görmək istəyən Azərbaycana, Masallıya gəlsin. Ünvan, Masallı rayonu İsti su sanatoriyası və əlaqə nömrəsi 050-411-88-99, 050-359-30-83. Çok o ki
Çok sağ olun Semaira Hanım. Güzel bir ifa idi. Bizi bu mahnı çok uzaklara apardı. Siz inanırsınız Kemal Hanım, bu mahnını ben oxumazdan evvel ağlamışam. İnanıram. Benim demeli tarçalanım Ramin Rızayev. Mənim əziz qardaşım, onu salamlayıram efir vasitəsilə. Yəni bu mahnını biz bir bərabər işləmişik. Yəni tamaşaçılarımız da bilirlər ki, mən ən gənc yaşında qardaşımı itirmişəm. Yəni bu mahnı mənim çoxdandan fikrimdə var idi ki, bu mahnını yazdırım. Və bu mahnını oxuyanda gəldi, gözümün qarşısında durdu, özümü saxlaya bilmədim. Ramin müəllim dedi, ay Simari xanım, siz bunu yazdırmalısınız, gəlmişsiniz, biraz özünüzü toparlayın. Yəni bu mahnı belə ona görə çox kədərlə alınıb. Təbii ki, bilirsiniz ki, mahnının musiqisi Oqtay Kazemi, sözləri Cabir Novruzundur. Yəni, ona görə elə mahnıda hiss olunur ki, onu hiss edərək oxuyursunuz bəli. O mahnını. Bir az mahnıda da elə bir ki, yanğı vermişik, çalışmışıq bəli. Ki, zilbəm olsun. Bəli, bəli, onların hamısına yəni, dinləyənlər də çox, çox xoşlarına gəlir. Bəlki bir başqa cür elə bir alınıb. Əlbəttə ki, bu mahnının bizim böyük sənətkarımız Zeynəb xanım Xanlarova bəli. İfa eləyib. Biz onunla ondan öyrənmişik böyük sənətkarımızdan və Məmməd Bağır, mərhum sənətkarımız Məmməd Bağır Bağırzadə ifa eləyib. Mən də çalışdım ki, bu mahnı nəsə çoxdan istəyirdim mənim repertuarımda olsun və çox şükürlər çox olsun ki, çox gözəl aldı, özünüzə məxsus bir ifa bəli, burada deyərdim. Bəli. Çox sağ olun, təşəkkür eləyirəm. Və Anar bəy, təhsil barəsində daha bir neçə sualım olacaq. Onlardan da biri əsas məsələ hansı sənətlər lazım olur? Adətən bir yerə daxil olmaq üçün bir neçə sənətlər yığılmalıdır. Yəni biraz o get-gəl olur, vaxt keçəkir deyə onu göstərdim ki, elə bax burdan deyəsə ki, hansı sənətlər lazım olur? Türkiyə üçün lazım olan sənədlər attestatdır. Əgər tələbə attestatını hələ almırsa, oxuduğu məktəbdən məzun olacağına dair arayış alır. Və ikinci sənəd şəxsiyyət vəsiqəsinin kopyasıdır. Üçüncü sənəd şəkildir 3-4-ə və dördüncü sənəd isə transkriptdir. 9-10-11 sinfin yekun qiymət cədvəli. Sadəcə bu 4 sənəddə müraciət edib qeydiyyatdan keçə bilirlər. Və Gürcüstan, Rusiya, Ukrayna üçün isə lazım olan sənədlər attestatdır, transkriptdir. 9-10-11 sinfin yekun qiymət cədvəli. Tələbənin sağlamlıq haqqında arayışdır, sağlamlıq kağızı və hər iki valideynlərin şəxsiyyət vəsiqəsi. Sadəcə bu sənədlər müraciət edib qeydiyyatdan keçə bilərlər. Və bu sənədlərin isə tələbə hansı ölkədə, məsələn, Türkiyədə təhsil alacaqsa, türk dilində tərcümə təsdiqidir. Rusiyada və yaxud da ki, Ukraynada təhsil alacaqsa, rus dilində tərcümə təsdiqinə birlikdə yaxınlaşıb qeydiyyatdan keçə bilərlər. Hal-hazırda Qazaxda da ofisimiz fəaliyyət göstərir və Tovuzda da ofisimiz fəaliyyət göstərir, Şəmkirdə də ofisimiz fəaliyyət göstərir və Mingəçevir, Lənkəran bu bölgələrdə də ofislərimiz var və baş ofisimiz isə Bakıda Nərmanov metrosunun yaxınlığında yerləşir. Yəni rayonda yaşayanlar və xaricdə əgər istəsələr oxumaq, yəni mütləq deyil Bakıya gəlsinlər, bu sənədləri yığsınlar, gəlsinlər sizin ofisə. Yəni rayondakı olan elə o yerləşik ofisə də yaxınlaşsalar, bunu həll etmək olar. Əlbəttə ki, rayonda müraciət edən abituriyentlər ofisimizə yaxınlaşıb, artıq bizim nümayəndələrlə danışıb, qeydiyyatdan keçə bilərlər sənədlər. Təşəkkür edirəm. Cəbrayıl müəllim, sizin bəs ailənizdə sizin davamçınız varmı? Bizim ailəmizdə yox. Yox, istərdiniz olsun, yoxsa elə deyirsiniz, yaxşı da olmadı, elə olsa çətin bir sənətdir. Valla özür istəyirəm, işinə övlad var bizdə indi, yəni heç bir sənəsə həvəsə olmadı, aşağı ilə Allaha şükür ki, elə olmadı. Bir elə müəllimədir, İftay Silin müəlliməsidir qızım, yəni ailə. Oğlum da ki, elə Türkiyədə qutarı, iqtisadiyyat qutarı var, təhsildədir, elə hərbə xidmətini çəkib gəlib, işləyir, gəlir, gəlir, yəni. Sözümdə həvəsi olmadı yəni. Yəni siz də istiqamətləndirmədiniz? Bir özlərin həvəsi olmadı aşığı da düzü. Özlərin həvəsi də olmadı. Bir də dedim, bu özlərin həvəsi aradı, ora gitsin.
Elə oğlumun rəhvəsi idmanı idi, idmansıdır, bütün gün elə trenajörda orada. Qız da ki, həvəsi olmadı da. Olmadısa məcbur olmur. Onlar həkimdir, özür istəyir. Terapevtdir, malizə həkimdir. Yəni o da çalışırdı, həvəs ki, qızım çox xoş deyirdim ki, yəni gedirib gəlinə, heç olmasa da belə. Həvəslər olmadı belə. Özüm də ki, yəni, indi mənim 15 il mənim musiqi təhsilim var idi. Musiqi məktəbi, kollec, musiqi akademiyası. Artıq 36-dır ki, mən həm salist kimi, həm də pedagog kimi fəaliyyət göstərdim. Yəni, əziyyətlərim çox olub. O qədər haqsızlıq, o qədər ədaləsizlik, o qədər... Onu mən danırsam, gələk elə bir 2 saat yox, burada gələk mən 5 saatdir. Qutarası mevzu deyil, ama yerdə olur, ona görə o ağrıcıları mən görmüşəm, o qədər haqsızlıqları istəmirəm. Sonunda bilirəm ki, hamqədərlik öz yerini tapır. Və istəyərdim ki, hazırda sizdən bir ifa eşitək.
Verilişimizin daha bir sponsoru Dr. Seyfettin Klinikasıdır. Klinika Həzi Aslanov metrosunun çıxışında yerləşir. Saçdan dırnağa kimi bütün təbii üsullarla müalicənizi Dr. Seyfettin Klinikasına həval edə bilərsiniz. Migren, zob, mastopatik düyünlər, qurd xəstəlikləri, artıq çəkik, qəbzlik, köp, revmatizm, oynaq ağrılar kimi xəstəliklərin tək çarəsi və təbii üsullarla müalicəsi yalnız Dr. Seyfettin Klinikasındadır. Dr. Seyfettin Klinikasına müraciət edin və tez bir zamanda sağlamlığınıza qovuşun. Dr. Seyfettin Klinikası hər zaman sizin qayğınızına qalır. Florens Tibb Mərkəzinin baş həkimi doktor ginekoloq Arzu Məhərəmova bütün şəhid ailələrinə təmənnasız xidmət göstərir. Bölgələrdən gələn pasientlərə androloq müayinəsi də təmənnasızdır. Əlavə olaraq, bölgələrdən gələn pasientlərin otel xərcləri də Florens Tibb Mərkəzi tərəfindən ödənilir. Əlaqə nömrəsi 055-866-8444.
Teşekkürler, maşallah, çok maşallah. Sağ olun. Bəli, reklamlardan sonra eləm Simarə xanımın ifası, bu möhtəşəm ifanı dinlədik. İstəyərdim ki, mahnı haqqında məlumat verəsiz. Mahnı türküdür. Bu mahnı bizim Peyğəmbərimizə həsr olunub. Güllərin əfəndisi. Mahnı məni çox çəkdi. Çox xoşum gəldi bu mahnıda. Yəni, təbii ki, Peyğəmbərimizə həsr olunan mahnı, güllərin əfəndisi, güllərin, könüllərin əfəndisi. Mən də çalışdım ki, o sözləri elə bil özüm kimi tamaşaçılara. Daha aydın şəkildə çatdırasız. Bəli. Gözəl də alınım sizə deyim. Və biraz öncə siz Özbəkistandan söhbət açdınız və düşünürəm ki, sizin ən böyük uğurunuz, yəni orada bir mükafat aldınız, yəni bu haqda siz məlumat da verdiniz, madəm ki, biz bu haqda artıq məlumatlıyıq. Amma bildiyim qədər bu yaxınlarda Özbəkistanın dövlət televiziyası sizin haqqınızda film çəkib. Bəli. Bax, mənə maraqlı olardı ki, bu fikirlərinizlə bizim tamaşaçılarımızla bölüşəsiniz ki, necə oldu ki, bu film ərsəyə gəldi? Bilsiniz necə, yəni... Mən bildiyiniz kimi 97-ci ildə Şərq Təranələri Festivalının, yəni 46 ölkə musiqçiləri arasında ilk Şərq Təranələri idi bu. Əlbəttə ki, bu festival davam edir və birinci laryantı, yəni Grand Prix laryantı Azərbaycandan, yəni bu mənə təqdim olundu və əlbəttə ki, mənimlə bərabər bizim bayaq dedim böyük sənətkarımız Zamiq Əliyev, professor, Allah canını sağ eləsin və mərhum sənətkarımız Ədalət Vəzirov, yəni biz bərabər bu uğur barədə çalışdıq və şükürlər olsun ki, nail olduq. Təbii ki, bu səfərə bilirsiniz ki, bizim ulu öndərimizin gəncliyə olan diqqəti, qayğısı idi və mənə inandılar, bu festivala bizim nazirlik tərəfindən əlbəttə ki, məni göndərdilər. Mən də çalışdım ki, vətənimizə, əlbəttə vətənimizə layiqli dönək, çox şükürlər olsun ki, Grand Prix mükafatı ilə qayıtdıq biz Azərbaycana. Və ən gənc yaşlarında elə ulu öndərimiz tərəfindən əməkdar artisti Fəxri adına layiq görüldüm və həmçinin ən gənc yaşlarında ilin qadını mükafatına layiq görüldüm. Bu əlbəttə ki, dahi Heydər Əliyev kimi bir şəxsiyyətdən bu mükafatları almaq əlbəttə bir, mən deyərdim ki, xoşbəxtlikdir. Azərbaycan və türk musiqisinin lirik janrları, lad məqam əsasları haqqında müdafiə eləmək istəyirdim. Çox şükürlər olsun. Yəni, bu da 2012-ci ildə həyata keçdi, müdafiə elədim. Tək həmişə arzularınıza çatasınız. Təşəkkür edirəm. Elə musiqidən danışmışkən, Cəbrayim əlim, biraz öncə sizin ifa etdiyiniz ifanı da çox bəyəndik. Əslində, deyərdim ki, belə dinamik şəkildə, belə bir ritmdə ifa etməyə hər insanın bunu bacarmaz. Nəinki insanın, hətta deyərdim, hər tarizən bunu bacarmaz. Təşəkkür edirəm, Kamilə xanım. Yəni,
Bilirsiniz necədir? Mən indi bayaq qeyd elədim bizim Elməz bəy səhkarımız Zəngəzur mən o yarasında. Dedim yani o bayatlar dəri körüşmə filmindən. Bu ikinci mənim saldığım Monty çar dünyada tanınmış bir əsərdir belə deyək də. Bəli. Dünyalı bir musiqidir. Bir adarı Monty bəstəkar Çardaş əsərin adı. Dünyada məşğul olan bir əsərdir. Yani bunları ifa eləməkdən bilsən mənim o məqsədim nədir? Bu tar aləmi gələndə bu ümumiyyətcə bir çox belə deyək də belə bir fikir var elə tar deyəndə elə ancaq xanəndə orada oxuyur, tar da elə burada ona dəm verəcək, ya müşahidə edəcək elə. Ancaq amma mən sizə inandırım ki bizim bu milli sərvətimiz olan bu tar aləti, tar alətində olan imkan heç bir alətdə yoxdur. Tamamilə razıyam. Bəli, elə isə gəlin elə müşahidə də tamam başqa bir şeydir. Xanəndərin müşahidəti müəllimlik, müəllim var ki, ifaçılı yoxdur. Buyurun. Yəni, tarif isə, misal isə, ifaçı var, müəllim. Bunlar hamısı başqa-başqa yəni işlərdir.
Verişimizin daha bir sponsoru Dr. Seyfəddin Klinikasıdır. Klinika Həzi Aslanov metrosunun çıxışında yerləşir. Saçdan dırnağa kimi bütün təbii üsullarla müalicənizi Dr. Seyfəddin Klinikasına həvalə edə bilərsiniz. Miqren, zob, mastopatik düyünlər, qurd xəstəlikləri, artıq çəkik, qəbzlik, köp, revmatizm, oynaq ağrılar kimi xəstəliklərin tək çarəsi və təbii üsullarla müalicəsi yalnız Dr. Seyfəddin Klinikasındadır. Dr. Seyfəddin Klinikasına müraciət edin və tez bir zamanda sağlamlığınıza qovuşun. Dr. Seyfəddin Klinikası hər zaman sizin qayğınızda qalır. Sizə Globus xaricdə təhsil şirkətindən danışmaq istəyirəm. Valideynlərə tövsiyə edirəm ki, diqqətlə qulaq asınlar. Çünki övladlarınızın təhsili üçün düşündüyünüz, xəyalını qurduğunuz bütün imkanlar məhz Globus xaricdə təhsil mərkəzində var. Globus xaricdə təhsil mərkəzi 2016-cı ildən bugünə qədər yüzlərlə abituriyentin tələbə olmaq arzusunu həyata keçirib. Qəbul imtihanlarında uğursuz nəticə əldə etmiş tələbələr heç də üzülməsinlər. Globus xaricdə təhsil mərkəzinə müraciət etsinlər və dünyanın ən məşhur ölkələrində, Türkiyədə, Polşada, Gürcüstanda, Ukraynada, Rusiyada həm dövlət, həm də özəl universitetlərində təhsil almaq imkanı qazanacaqlar. İllik təhsil haqqı 400 min manat arası dəyişir, alınan diplomlar ölkəmizdə tanınır. Bundan başqa, tələbə qəbul olunduğu zaman gedəcəyi ölkədə də elə Globus xarici təhsil şirkəti olaraq onlara köməklik göstərir. Bu şirkət təkcə paytaxtımızda deyil, bölgələrdə də fəaliyyət göstərir və heç bir xidmət haqqı tələb olunmadan sənədlərlə birlikdə Globus xaricdə təhsil şirkətinin ofisinə yaxınlaşaraq qeydiyyatdan da keçə bilərsiniz. Tək bir attestatla arzularınızı gerçəkləşdirə bilərsiniz. Hörmətli abituriyentlər, Globus xaricdə təhsil mərkəzi sizin yolunuzu gözləyir.
iki alemde varım ardasa. Bağrıma kan eyledi acı ferahım, gel yetiş eyle bir mesnet şerabiye, hoş güvarım ardasa ya ardasa. Tüm nesimidir bugün eyyam yeşkin serveri, ey şekerle yarışır rüzgarım hardasa hardasa hardasa. Ay teşekkür ederim. Bu ne güzel böyle mahnıydı. İfanı artık demirəm de başa düşürsünüz. İfa bütün ifanızı yani beğenirəm. Ama mahnı da çok güzel mahnıydı. Çok sağ olun. Teşekkür ederim elbette ki. Bu mahnını da ben yani çok sevirdim. Yani elbette ki çalışmışam ki. Olur elə. Özümə məxsus ifa edim. Mənə elə gəlir ki xoşunuza gəlirsə. Çok çok beğendim. Ne güzel. Bəli, gördünüz ki, böyle valih olmuştum. Hatta bir məqamda gördüm, mən çekilirim, artık düşünmüşüm. O kadar mahnının o təsir altına düşmüşüm, gelip kulağa asıram sizi belə. Bəli, çok sağ olun. Oradan da gözlerim mahnıydı. Var olun. Ve mahnı haqqın müəllifləri kim idi? Deməli, Kemal xan mahnının musiqisi də, sözləri də Novruz Feyzullayevə aiddi. Hardasan yar, orada qəzəllər, qəzəl... Nəsiminin qəzəlindən də bir parça ifa eləmişəm, Hardasan Yar. Bu mahnını həm də deyim, tələbəmlə bərabər duet də ifa etmişik. Çox gözəl də alınıb. Bəli. Heç şübhəm yoxdur. İnşallah. İnşallah istəyirəm ki, bir ilişimizin birində elə o tələbənizlə gələsiniz. Bax, mahnı elə duet şəklində də bilir. İnşallah. Bəli. Anar, sizinlə davam etmək istəyərdim söhbətimi. Hər zaman yani belə deyim də reklam çarxını da belə özüm dəfələr görürəm ki, deyirsiniz ki, yalnız attestatla yani xarici ölkədə xarici ölkədəki universitetlərdə təhsilinizi davam etdirə bilərsiniz, yani oxuya bilərsiniz. Çox istəyirdim ki, bax bu haqda bizə ətraflı məlumat verəsiniz. Bəli, Kəmal xanım, son zamanlar attestatla təhsil və yaxud da ki imtahansız təhsil çox görürük. Hətta valideynlərimiz də olur, yalnız elə. Hətta valideynlərimiz də efirlərdə, sosial şəbəkələrdə daha çox görürlər. Attestatla təhsil nədir? Mən buna attestatla təhsil deməzdim. Nəyə görə? Çünki attestatın özü də müəyyən bir imtahan nəticəsindən əldə olmuş bir sənəddir. Baxın Kəmal xanım, tələbənin, şagirdin 11 illik bir dərs sistemi olur və 11 illik dərs sisteminin yekunundə müəyyən bir imtahanda iştirak edir və artıq attestat alır. Yəni attestatın özü də müəyyən bir imtahan nəticəsində əldə olunmuş bir sənəddir. Və bundan sonra artıq tələbə attestatını aldıqdan sonra əlbəttə ki, bu tələbə artıq başarılı tələbə sayılır. Və bundan sonra artıq bir çox ölkələrdə attestatla ali təhsilini davam elətdirə bilər. Bugünkü gündə bizim elə tələbəmiz var ki, Kəmal xanım, elə olub ki, YÖS imtahan nəticəsilə gedibdir, yüksək nəticəsilə gedib, elə tələbəmiz olub ki, attestatla gedibdir. Amma attestatla gedən tələbəmiz daha çox uğur əldə edib və universitetdə artıq birinci ilə seçilibdir. Attestatla təhsil edikdə bəzən valideynlərdə qorxu yaranır ki, bəs sonra diplom tanınmayacaq və yaxud da ki, diplom təsdiqinə gəldikdə problemlər yaşayacaq və yaxud da ki, bu texnikum deyən bu kimi problemlərlə üzləşəcək deyə bir qorxu yaranır.
Ümumiyyətlə bilirsiniz ki, bizim ölkədə bugünkü gündə minlərlə əcnəbi tələbə təhsil alır və bunların özü də bizim ölkəmizə atistatla gəlib təhsil alır. Hətta bizim ölkədə atistatla tibbi təhsil alan əcnəbilər də var. Məsələn, Türkiyə vətəndaşı gəlib bugünkü gündə bizim ölkəmizə sadəcə atistatla tibbi təhsil alır. Yəni, atistatla təhsil dedikdə bu bir dövlət proqramıdır. Biz necə ki, gedib xaricdə atistatla təhsil aldığımız kimi və bir çox ölkələrin şagirdləri də bizim ölkəmizdə eyni qaydada atistatla təhsil alırlar. Bax belə, yavaş-yavaş verilişimiz gəlib çatdı sona. Hər birinizi təşəkkür edirəm. Sizi görmək doğrudan da çox xoş uydum. Və yenidən gözləyirik buradan elə deyim sizə. İnşallah yenidən söz verirəm ki, yenidən yeni bir yəni gəlişdə tələbələrimlə bərabər gələcəm. Nə gözəl olar. Nə gözəl olar. Çünki bizdə bəli mütəmadə olaraq olur ki, bugün inarsız verilişə gəlməyim çox belə yəni gözlənilməz oldu. Bizim Zemfirə xanım, Əliş qızı o qədər telefonda məndən o qədər xoş danışdı. Elə bir məni ofisumda. Əslində bir an başqa bir tədbir var, ora gedirdi, amma deyir, bilmədim necə oldu, gəlib çıxdım bura. Və elə verişimiz bitir, gedərsiz rahat-rahat o tədbirə. İnşallah, inşallah. Və hər birinizə təşəkkür edirəm. Çox sağ olun və əziz tamaşaçılarımız yenidən görüşmək ümid ilə sizdən ayrılalım əslində. Olur ki, bizi izləyin, yenidən görüşərik. Sağ olun, salamat qalın.
Ve teşekkürüm olacak Merbi Butik. Bak böyle bu güzel rengarenk yay giyimlerini siz məhz Merbi Butik'da tapa bilirsiniz. Odur ki, əziz xanımlarımız, gedin yolunuzu salın bu mağazadan ve eminim ki, öz zövqünüzü uygun bir giyim mütləq tapacaksınız.